Elə hey dünyadan gilələnirik. Dünya ayılmayan başa neynəsin? Düz yolda ilişib yıxıldığımız hansısa bir xırda daşa neynəsin? O daşı yollara düzən də bizik, gizlənib kənardan süzən də bizik. Heç nə olmamış kimi gəzən də bizik. Zəhər qatdığımız aşa neynəsin? Məzlumun haqqını yeyəni də var. Gücsüzü alçaldıb döyəni də var. Özü tox kasıba deyəni də var. Yaşaya bilirsən yaşa, neyləsin? Dünya bir oyundur, mənası dərin. Haqqını verəcək səbr edənlərin. İllərdir oynayıb atdığın zərin hər gün düşməyibsə qoşa, neyləsin? Tehran Əkbər. Sevgi ilə qalın.